Bir imkan ver, mən oxuyub ondan sonra da məndən hara girirsən. Bir imkan ver, oxuyub ondan sonra. Duyet, biz gözlə, mən oxuyub. Bax, qulaq as, buradan belə başlayırıq. Ey yaşım, yalan. Bir imkan ver, Allah hər, bir imkan ver, oxuyub. Bunları belə diyaloglar geldi. Nəysə bu yumor, zarafatla Svoyska getdi, danışdıq, güldük. Bir qardaş, biri var kök gödək, biri var kök uzun. Hətta uşaqlar deyir ki, qışda da belə ayaqları bir-birinə sürtüb pülüşük olur da belə o dərəcədə çox imkanlıdır. Demək olar ki, milyarderdir. Dedim Allah köməyi olsun. Allah onu can sağlığı versin. Dedi, uşaqlar xəməyəcəm, bayaqdan bizə xahiş eləyib. Ana sevgahını daha çox üstünü verin desə, o hörmətli qardaşımızdır. Dedim, Allah kömək olsun. Oxuyaq da, dedim, prosto anası rəhmətə gedib. Sibirdə də elə oldu ki, samolyot reysi qardan çoğundan 2 gün dayandı reys. Ona görə bu gedə bilmədi. Azərbaycana dəfində ola bilmədi. Ondan sonra getdi. Yəni, çünki mümkün deyildi, uça bilmədi. Rusiyanın çox uzaq bir, Sibirdə bir uzaq şəhərdir. Mən adım vurğulamaq istəmirəm. Dedim, mənim gözüm üstə. Neyse, iştirak, yumor, hər şey öz qaydasına gedir. Gördüm, bu gəldi. Qardaş oğlu, Allah sana can sağlığı versin, il oğlu. Bu bayaqdan qulaq asıram sana, dünən də sana toyda qulaq astım. Çox gözəl səsin var. Sən oradakı muğamlardan yaxşı oxudun. Dedim, Allah kömək olsun. Əstəğfurullah, hərənin öz səsinə görə öz sevənləri var. Yox, bəri bax da, mənə burada nə nağıl danışırsan? Burada özümüz. Mən sana olan deyirəm də nə? Deyirəm mən. Bəri bax. Burada qardaşlar, can sağlığı ilə hamımız da, hamı da bu qardaşın xətrini çox istəyir. Mən elə duracam, mən sana burada pul verim, gedim oturum orada. Yox. Mənə elə ana sevgahın burada üzbəüz oxu, mənə oxu. Bax elə canıma oxu, canıma. Dedim, problem yoxdur. İndi oxumaq da var oxumaq. Biri var civə girəsən, biri var ürəyə girəsən, öz əlini atacaq cibinə, sən ürəyə gir. Başdan adam var, məsələn, oxuyan var ki, görürsən, biri var indi boğaz vurasan, boğazda. Bir də var ki, son vaxtlar yaman çoxalır, dodaqda vurursan. Məsələn, biri var, bu nədir? Bir də var, bu boğazdan gəlir də, bu səndə olmaz. Bu mümkündür, bu oxumaq deyil. Qardaş oğlu, mən deyirəm sana, ürəkdən babana oxu. Dedim, mənim gözüm üstə. Yumor, zarafat, hər şey əla yerindədir. Bu qardaş özü vurğuladı ki, yumorların, zarafatların el oğlu əla, canımıza yayıldı. İndi orada alə üstün elədin, əla, burada Svoyskilərin gözəl. Oxusan amana, oxumana. Oxuyanın qabanda belə fırlanmaq olmur axı, bunu sən niyə mi qabanda fırlanırsan? Oxumana, üzümü oxuyur. Qardaş, dayan inşallah. Necə gözüyüm bu dərdən, gedib anamla oynay, canımla oynay. Anacığım, gələ bilmədim son nəfəsdə yanına, qurban olum bağışla yanamla oynay. Oxuyuram, sükutdur, hamı baxır. Kimisi yerində kövrəlib, kimisi diqqətlə belə baxır, kimisi qəhərənir. Bu da durub düz belə qabağımda ağlamaq var, biri var belə ağlayarsan. Bu ondan deyil, bu dayanıb normal gözdən yaş gəlir də, belə kişi kimi ağlayır. Bir də qayıtdım. Dözməl bu qəlbim, tam gətirməl bu ağır dəlidən. Sən gedəndən bacına, qardaşla yan getdim məndən anam laylay. Vay vay! Mən qorxdum üstümə gələndə. Qorxdum. Vay vay! Vay oxu! Məni qaldırdı hündür adam. Vay oxu! Üstə mən nətər oxuyum? Vay oxu! Deyirəm qardaş, məni bırak oxuyum da. Oxuyum mən. Oxu! Vay Allah buramı sıxıb üstə hündür. Oxu! Mən bırak oxuyum, mən bırak oxuyum.